Çox gözəldir bu səfər meyxana meydanı olub Bizə əlbəttə dəyər meyxana meydanı olub Gərmə tükdə nə qədər meyxana meydanı olub Bizə patteşka verən cəmaət oldu olmadı Bizə patteşka verən cəmaət oldu olmadı Bəs sizin üçün necə istirahat oldu olmadı Bəs sizin üçün necə istirahat oldu olmadı Elə meyxana deyib məclisi ruhlandırıram Sözümlə məclisi hər vaxtı yolumlandırıram Erjonun sahibiyəm ona görə can yandırıram Bunlara fərq eləmir şikayət oldu olmadı Bunlara fərq eləmir şikayət oldu olmadı Deyərik meyxana biz müşayət oldu olmadı Bəs siz üçün necə istirahat oldu olmadı Yaşayıb ömr elədim, uymayaraq iblisə mən Əlinin zikri ilə başladım bu məclisə mən Bu damı mündüyüm, nə nəlamət oldu, olmadı Bu damı mündüyüm, nə nəlamət oldu, olmadı Ət zanımda başvadının iradə var, dözümdə var Deyirəm qafiyə tut, rizvana gəl, özümdə var Zərrəzən fərq eləmir, səsimdə var, sözümdə var Girerem meydana men rekabet oldu olmadı Bəs sizi üçün necə istirahat oldu olmadı Salmışdır xəbər Bizə patteşka verən var Bu rayonda nə qədər Kim bizi ilə dirəşib Dərinə çox getdi əgər İşi axırda onun xəcalət oldu olmadı İşi axırda onun xəcalət oldu olmadı Bəs sizi üçün necə istirahat oldu Ay ona şair deyərəm Meyxanadan söz toxuyur Rizvanın meyxanası ömrü boyu gül qoxuyur Bunlara baxma inan Həzrət Əlidən oxuyur Amma ömrün yaşayır ibadət oldu olmadı Amma ömrün yaşayır ibadət oldu olmadı Deyərəm meyxana mən müşayət oldu olmadı Deyərəm meyxana mən müşayət oldu Cəmaat yaxşı bilir əzəllərim vardı mənim Şeyilim bir nə qədər əzəllərim vardı mənim Şimdi bir insanam əməllərim vardı mənim Bu tür nə danışmağım qəbahət oldu olmadı Bu tür nə danışmağım qəbahət oldu olmadı Bəs sizin üçün nəzər istirahat oldu olmadı Sən düşünmə kələk insanlara gizdin gəldik Ayrıfət gör neçə Şair meyxan
meyhana toy ziyafet oldu olmadı. Ha, yaşayır meyhana toy ziyafet oldu olmadı. Diğer meyhana biz müşayet oldu olmadı. Ve sizin için nece istirahat oldu olmadı. Müvaffakiyet oldu olmadı. Bu sizin için de müvaffakiyet oldu olmadı. Diyen hiç meyhananı şayet oldu olmadı. Siz için de ne cür istirahat oldu olmadı. Ay bu gece konak mene fevkalade olmuş idin. Seni çok isteyirem çünkü sade olmuş idin. Keçen ilim bugünü Kerbela'da olmuş idin. Göresen kabul o gün ziyaret oldu olmadı. Göresen kabul o gün ziyaret oldu olmadı. Diğerin meyhana biz müşayet oldu olmadı. Siz için görnece istirahat oldu olmadı. Hikmətli qəzəllər açıla, bizə ərz eylə ki, hikmətli qəzəllər açıla. Sel şərt deyil, sel gələ sonra göyə əllər açıla. Şərt deyil, sel gələ sonra göyə əllər açıla. Ya da Allahı salaq fəlakət oldu olmadı. Ya da Allahı salaq fəlakət oldu olmadı. Bəs sizin üçün necə istirahat oldu olmadı. Kerbela'ya gittim ben. Büyük Allah'ı bilen itaat oldu olmadı. Büyük Allah'ı bilen itaat oldu olmadı. Değil ki meyhananın itaat oldu olmadı. Ve sizin için nece istirahat oldu olmadı. Bu günah ehtiyacar olmalı bir gün bedeni. Ben de siz için diyerem tarife layık gezeni. Demirik ruzi kıyametten icat versin eli. Biz eliden diyerik kıyamet oldu olmadı. Biz eliden diyerik kıyamet oldu olmadı. Bu fena mülkünü heç deyme yığanlar yıksın. Elə bir gün gelecek zalimi zulmet boğsun. Şəxsən mən istəyirəm şəmsü ədalət doğsun. Buna heç fərq eləmir ədalət oldu olmadı. Buna heç fərq eləmir ədalət oldu olmadı. Bəs sizi üçün necə istirahat oldu olmadı. Ayıl xan qoşulmuşsan bizlərlə imtihana. Səni qardaş deyərək səsləmişim lənkarana. Susuram mən sən özün söylə günəm mərdi yana. Sənə şirin canımız əmanət oldu olmadı. Sənə şirin canımız əmanət oldu olmadı. Qarabağ qeyrətimizdür bunu bildim mən. Qarabağ qeyrətimizdür bunu ki bildim mən. Vətənim üçün döyüşüb zirviyə yüksəldim mən. Mənəviyyən o döyüşlərdə ölüb gəldim mən. Mənəviyyən o döyüşlərdə ölüb gəldim mən. Qismətim bilmədim heç şəhadət oldu olmadı. Qismətim bilmədim heç şəhadət oldu olmadı. Bir tane alkış elin meclisi get.
qış elim, məclisi gətirim ətirə Tutulan qafiyə ilə mən də getmişəm fikirə Tutulan qafiyə ilə mən də getmişəm fikirə Nə olubdur ilişirsən bu gələn müntəzirə Nəsün ilişirsən bu kərbəlayı müntəzirə Kəndibə gələr üçün xəyanət oldu olmadı Kəndibə gələr üçün xəyanət oldu olmadı Sizinsin necə istirahat oldu olmadı Bəs sizinsin necə istirahat oldu olmadı Uçakta sözüm kifayet oldu olmadı Germet uçakta sözüm kifayet oldu olmadı Bəs sizinsin necə istirahat oldu olmadı Yaradan xəlq eləyib ağlı qoyub dur başıma Yaradan xəlq eləyib ağlı qoyub dur başıma Var elə şair adam hürmət eyləyir yaşıma Sənin bu xasiyyətin neysə gəlməyir xoşuma Söz atırsan mənə sən ədavət oldu olmadı Söz atırsan mənə sən ədavət oldu olmadı Deyirik meyxananı müşayət oldu olmadı Bəs sizin üçün necə istirahat oldu olmadı Dəyiş o brazı ki, çıx şeytan olan rollardan Dəyiş o brazı ki, çıx şeytan olan rollardan Oxa tüş gəldi vücudum atılan qollardan Şiyyə qardaş, sən əgər çək məni pis yollardan Düz müsəlman, sən əgər çək məni pis yollardan Namaz öyrət kərəmə, hidayət oldu, olmadı Namaz öyrət kərəmə, hidayət oldu, olmadı Bəs sizin üçün necə istirahat oldu, olmadı Diyərik meyxana biz müşayət oldu, olmadı Bunu Oktay kimi şair dedi Tam etmedi mi? Əli öz Əli öz höccətin eşqiylə tamam etmedi mi? Üzüyün ruhi demez ruhma enam etmedi mi? Onun evladı şücav etlə qiyam etmedi mi? Bu imamətdi subut dəlalət oldu olmadı Bu imamətdi subut dəlalət oldu olmadı Bəs sizin üçün necə istirahat oldu olmadı Ürəyi qoymaram ki dağ ola qardaşlarımın Üzü aləmdə görüm ağ ola qardaşlarımın Tək dünyada canı sağ ola qardaşlarımın Mənə pul fərq eləmir səlamət oldu olmadı Mənə pul fərq eləmir səlamət oldu olmadı Ürəyincə bu nəfis siyasət oldu olmadı Tapıram, görürəm Allahı mən istədiyim şeylərdə Kapıram Allah'ı mən istediğim şeylerde Yaşadım ömrelədim Allah olan öylerde Kəbliyi namaz kılır meyraz edir köylerde Sizin yolunuz düz istiqamət oldu olmadı Sizin yolunuz düz istiqamət oldu olmadı Kəbliyi meyraza biz müşayət oldu olmadı Müzik
istiqamət veririz dostlarına. Dost deyil kim ki xəcalət veririz dostlarına. Var adam gündə ziyafət veririz dostlarına. Bizdə söz süfrəsi var ziyafət oldu olmadı. Bizdə söz süfrəsi var ziyafət oldu olmadı. Ne güzel sen ola, kafiye kurdun rizvan. Ne güzel sen ola, kafiye kurdun rizvan. Sene ne olubdu bele, boynunu kurdun rizvan. İki kuple diyerek sakit oturdun rizvan. Bu jurnalist denen siyaset oldu olmadı. Bu adam jurnalist siyaset oldu olmadı. Çədür naxşı olub peyğəmbər. Bu cahan xalı çədür naxşı olub peyğəmbər. Ona pislik edənə yaxşı olub peyğəmbər. Sonda nifrət dəyişib məhəbbət oldu olmadı. Sonda nifrət dəyişib məhəbbət oldu olmadı. Müşahət oldu olmadı. Elə meyxanə deyək müşahət oldu olmadı. Bəs sizin üçün necə istirahət oldu olmadı. Bəs sizin üçün necə istirahət oldu olmadı. Söz küsəndür sözə misrada nəzakətlə yanaş. Söz küsəndür sözə misrada nəzakətlə yanaş. Söz deyən şəxsə bu mənada nəzakətlə yanaş. Çalış hər insana dünyada nəzakətlə yanaş. Çalış hər insana dünyada nəzakətlə yanaş. Dəxli heç yoxdur adın nəzakət oldu olmadı. Dəxli heç yoxdur adın nəzakət oldu olmadı. Sen diyen meyhana var ya ya revaliyet oldu olmadı. Sağ olun, sağ olun. Sağ olun, ellerimiz var olsun.